Uyma her zülfü qara, sevgili canana könül. Bu vəfasızlar edərlər səni divanə könül. Mümkün olduqca çalış, yanmayasan eşq oduna. Şəmdən görünə çəkir hər gecə pərvanə könül. Sən hələ eşqə məndində əsir olmamısan. Uyma məcnun kimi hər zülfü pərişanə könül. Güldə olsaydı vəfa, xarilə yar olmaz idi. Bülbülün ah yayılmazdı gülüstanə könül. Aşina olmaq əbəsdir bu pəri çöhrələrə. Yenə bir gün olacaqlar sənə biganə könül. Sevdiyin olsa Züleyxayı zaman, sən Yusif, məkr edib saldıracaqdır səni zindanə könül. Vahidin ömrü bütün nazlı gözəllərlə keçib. Bu həqiqət sözü, zənn eyləmə əfsanə könül.